Deyir ki, bir gün küçədə gedirdim, xəlvət bir küçədəydim, gördüm bir cavan oğlan yorğun, pərişan haldadır. Həyat yorub onu, əldən düşüb. Sıxıntı içindədir, öz-özü ilə danışır, amma Allahla dava eləyir, Allaha hökm çıxardır, Allahı edam eləyir. Mən də ruhani libasında keçirəm, dedi məqamda da, biz də Allahın vəkiliyik axı. Allaha deyən sözümü böyle bunun müdafiəçisinə deyim. Deyir, gördüm üzünü mənə tutub, Allaha sözlərini deyir, qəzəbli danışır. Mən də deyir, sakit dayanıb baxıram, fəryad elədi, mənə qışqırdı ki, niyə danışmırsan? Ne üçün susmursan? Deyir, sakit dedim ki, anlayıram səni, başa düşürəm. Əvvəl bunu dedim. Bu deyir, duruxdu biraz, sonra öz həyatımdan danışdım. Öz dərdlərimdən danışdım, mən ruhani libasında olan adam. Deyir, gördüm ki, mənim günümü ağlayır. Dedim ki, mən çox bəlalarla rastlaşdım, amma mən ayaqdan düşmədim, daha da güclü oldum. Dərdlərimdən dərs aldım. Mən bütlərin əsiri idim, bütlərə əsir olmuşdum, sənin kimi. Bəla zərbələri ilə bütləri qırdım, bütlərin əsarətindən azad oldum. Cəmaatın namərdliyini gördüm, qırıldım onlardan. Sonra öz-özümə dedim, axı, niyə gözləntim var idi ki, əvvəldən bilərdim. Sonra zərbələr çoxaldı, öz-özümə fikirləşdim ki, Allah niyə məni bu qədər yandırır, niyə məni bu qədər vurur, məhər mənə düşməndir. Deyir, mən danışdım, görüm kövrəlib. Deyir, bu başa düşürdü ki, dostuna düşmən olur. Bu başa düşürdü ki, təşəkkür əvəzinə etiraz edir. Mən dedim ona ki, demirəm dərdlərə döz, dərdlərini təhlil elə, öz əməllərin nəticəsidir, öz səhvlərini düzəlt. Başqalarından zərbə alırsan, başqalarına çox bağlanma.